Adətən iş gününün stresini atmaq, çölün səs-küyündən qurtulmaq üçün ən yaxşı yer ev hesab olunur. Amma bu gün insanların heç də hamısı evində istirahət edə bilmir. Səbəb isə hazırda bir çox yaşayış binasının həyətində, yanında səs-küylü iş yerlərinin açılmasıdır. Daşınmaz əmlak üzrə ekspert Ramil Osmanlının sözlərinə görə, əgər hər hansı bir obyektdə aparılan iş sakinlərin rahatlığını pozursa, bununla bağlı şikayət edə bilərlər. İnzibati qaydada müxtəlif tədbirlər görülür. Cərimələr və s. Nəzərdə tutulubdur. Bununla bağlı vətəndaş əgər müvafiq qurumlara, hüquq mühafizə orqanlarına rəsmi qaydada şikayət verərsə, həmin obyektlər barəsində, onları işlədən vəzifəli şəxslər barəsində xüsusi inzibati qaydada xüsusi tədbirlər mütləq görüləcək. Ekspert bildirir ki, insanlar öz hüquqlarını bilmədiyindən bu problemlə qarşılaşır. Bu cür hallarla mübarizəyə nə qədər çox sakin qoşulsa, vəziyyət o qədər tez düzələr. Bu cür şikayətlər kütləviləşərsə, təbii ki, müvafiq strukturlar, o cümlədən təbii ki, müvafiq icra hakimiyyəti orqanları bu cür hallara qarşı kütləvi şəkildə tədbirlərə başlayarlar. Təbii bu çox narahat edici məqamdır. Coğrafiya İnstitutunun Ekocoğrafiya şöbəsinin müdiri Ənvər Əliyev deyir ki, binaların yaxınlığında səs-küylü obyektlərin tikilməsinə icazə vermək düzgün deyil. Bu, insan sağlamlığı üçün təhlükə törədir. Normadan artıq olan səs-küy insanlarda müxtəlif xəstəliklərin, xüsusən eşitmə orqanlarının, sonra bir sıra deməli əsəb xəstəliklərinin, qan dövranı, qan təzyiqi xəstəliklərinin, ürək damar xəstəliklərinin son nəticədə deməli artmasına səbəb olur. Mütəxəssislər bildirir ki, səs-küy xüsusilə də az yaşlılara, ahıllara, xəstələrə pis təsir edir. Xüsusən hamilə qadınlar iki qat boyu ziyana düşürlər. Uşaq dünyaya gəlməmiş, o artıq səs-küy terroruna məruz qalır. Bu isə dediyicən, olduqcan gələcəkdə həmin uşaqların xəstəliklərə tutulmağına səbəbkar olurlar. Həddindən artıq səs insanlarda psixoloji narahatlıq da yaradır. Psixoloq Könül Cəfərovanın sözlərinə görə belə hallar müxtəlif xəstəliklərə səbəb ola bilər. İnsan evində sosial mühitdə aldığı gərginliyi atmaq üçün rahatlığı tapmalıdır. Məsəl üçün elə insanlar var ki, evdardılar, elə insan evdə oturan insanlardır. Elə insanlar var ki, gərgin iş rejimində işdir. Elə insanlar var ki, yanında körpə uşağı var. Bunlar üçün o komfortun pozulması, diskomfortun yaranması bir mənalı şəkildə nevrotik, yəni nevroz xəstəliyinə qədər gəlir, çıxır və bu da təbii ki, ətrafdakı olan insanlara aqressiyanın saçılmasına yönlənir. Ekspert Ramil Osmanlı deyir ki, yaşayış binalarının həyətində, yanında olan bu obyektlərin çoxu qanunsuz deyil. Demək olar ki, əksəriyyəti icra hakimiyyətlərinin icazəsi ilə tikilir. Amma hər hansı obyekt salınarkən onun nə üçün olduğu, insanları narahat edib etməyəcəyi nəzərə alınmalıdır. Əgər səsli məkan olacaqsa, izolyasiyadan istifadə etmək lazımdır. Mütəxəssis deyir ki, müəssisə sahiblərinin çoxu izolyasiyaya pul ayırmaq istəmir. Buna görə də problemdən ən yaxşı çıxış yolu belə şəxslər üçün cərimənin artırılmasıdır.